Bu boyda generalın sözünde burada kulağı sen yoktursa. Kardeş bu sistemin hara düzelir? Neyi düzelir bu sistemin? Bunun bir tedbirini gören olacak, olmayacak. Bu işin dalına bir bakan olacak. Burada hansı yenilikler gelir? Ne düzelişler gelir? Harada düzeliş gelir. Elə hamısı öz kefindədir, hamısı öz yolundadır. Üç bu boyda generalı saymırlar. Həqiqətən elə döyülsə, xahiş edirəm çıxıb desinlərdi. Kimsə burada desin ki, qardaş elə döyül. Hətta yorulduq biz bunlara. Sahibkar Ramil Aslanov Dövlət Gömrük Komitəsi qarşısında etiraz aksiyası keçirib. O bildirir ki, 4 gündür qəbula girmək istəsə də, ona vədlər verilsə də onu heç kim qəbul etmir. Vətəndaşın sözlərinə görə kargo şirkətlərinin işçiləri rahatlıqla komitəyə girib çıxa bilir, lakin sahibkarlar üçün belə bir şərait yaradılmır. Bugün də saat 3 radələrindən komitə qarşısında gözlədiyini bildirən vətəndaş əraziyə jurnalistlərin gəlməsi və problemi işıqlandırılmasından sonra qəbula daxil ola bilib. Təfərrüatlar video reportajda. Ramil Aslanov, Leon Center şirkətinin rəhbəri. Keçən dəfə də buradan çıxışımız olmuşdu. Keçən dəfə də buradan mən danışmışdım bu gömrükdə baş verən hadisələr haqqında. Bu günlərdə yerləri nə olubdu? Son 3 gündə cənab prezident burada dəyişikliklər edibdi. Yeni sədr müavini təyin edibdi. Mən gəlmişəm bura. Köhnə sədrlə görüşmüşəm. Bu günləri Bakı gömrüyündə baş verən qanunsuzluğu bunlara göstərirəm, qanunsuzluğu göstərirəm. Bakı gömrüyündə baş verən qanunsuzluğu göstərirəm. Heç kim burada baxmaq istəmir, qardaş. Kargoları yenə buraxıblar. Yenə də öz oyunlarında, yenə də öz köhnə qaydasında. Mən belə başa düşdüm ki, burada bu fərdlərin yerini dəyişməyinə heç düzəlmir. Səfər Mehdiyev, Mehdiyev Səfər. Yəni fərqi nədir ki, bunu da eyni şey oldu da bu. Yaxşı da deyirlər ki, 3 gündür gəlibdi Şahin müəllim. Yaxşı Şahin müəllim gəlmişəm ki, Şahin müəllim belə bir şey var. Birinci mavinə göstərmişəm İsmail müəllimə. Danışmışam. İsmail müəllim cənab general buradan götürür, zəng gəlir Bakı gömrüyünə, tapşırır. 1 saat ərzində həmin problem aradan götürülür. 1 saatdan sonra təzədən həmin problem qayıdır. Təzədən qayıdıram bura ki, ay Şahin müəllim, ay İsmail müəllim, mən bunu dedim, təzədən bunlar ora yenə tapşırırlar, Faiq Seydov bunu həll edir. Faiq Seydov oradan həll edir. Görün nə dərəcədə orada cənab prezident. Mən bunu sizə kömək eləmək istəyirəm. Həqiqətən biz kömək eləməliyik. Bizim başqa yolumuz qalmayıbdır. Bunlar düzəlməyəcəklər. Bu sistemi dəyişmək lazımdır ki burada. Da burada adamların yerini dəyişməklə belə getmir. Bunlar heç baxmırlar. Orada girməyi buraxıblar içəri kargonun işçilərini. Qardaş, niyə girirsən sən içəri? Deyirəm ki, qardaş, bu burada qiymət fərqinə gətirir, çıxardır. Bir konteynerdə 20 adamın malı keçir. Sən nəsə 20 adam, hər kargoya 15 dənə mal gəlir, maşın gəlir çıxır. 300 dənə, sən 300 dənə etibarnamə var. Deməli, bəyannamənin, gömrük bəyannaməsinin 14-cü qrafasında göstərilir ki, kimdir və adı familiyası və yaxud da ki sahibkardır və yaxud da ki iqtisadi operatordur. Qardaş gətirin mənə göstərin görüm o kimdir, o kargonun işçi girir çıxır, girir çıxır, hələ durur bizlə də söyüşlə danışır. Biz də söz deyəndə bizə söyüşlə danışır. Girir içəridə 39 dənə məsələn 40 dənə mal gətirirlər içəridə, düzdür? 39-un xeyrini götürürlər özlərinə lazım olan. Bir dənəsini buraxırlar öz qiymətləri ilə, hansı ki statistik dəyişir. Səhərsi günü statistik dəyişəndə biz mal gətirəndə biz onun zülmünü çəkirik. Bunlar götürüb bizə göstərirlər ki, bu mal bu qiymətlə keçibdir. Bu olmaz, 5 dollurdu. Qardaş, hardan 5 dollurdu? O ucu 39-undan qazandığını qazanıb da. Bu axı nətər ola bilər ki, biz sahibkar kimi gəlib qapıda çürüyürük, yenə də dururuq. Qapıdan içəri girə bilmirik. Bu götürür qapıdan girir içəri. Belə olmaz axı. Mən bir də ki başa düşmürəm. Mən elə burdan istəyirəm ki müraciət edeyim. İndi bəlkə də görür Şahin müəllim də məni görür. Qap görsün İsmail müəllim də məni görür. Başa düşmürəm. Bu adam cənab prezidentin sərəncamından bura gəlibdi, təyin olunubdu. O dediyim kargonun 15-ci işçisidir. Bu bura nəyinə qəbul olunub? Nazirlər Kabinetinin qərarından olubdu. Ya Milli Məclis təsdiq edib bunu gətirib ki siz bunu çıxarda bilirsiniz. Ay ki generalı 3 dəqiqənin içində işdən çıxardırlar. 5 gündür biz dava görürük. Mən bura gələrəm. Bu günlərdə bir yabırçılığa baxın ki, gəlmişəm, burada durmuşam. Məni saat 3-dən gözlətdirirlər ki, İsmail müəllim səni qəbul eləyəcəkdir. İsmail müəllim o günləri məndən, İsmail müəllim siz məndən əl sıxdınız. Mən əlimi uzatdım, siz kişi sözü verdiniz. Qardaş, haradadır İsmail müəllim zəng gəlir, Faiq Seydov var, Faiq Seydov yanına gedirəm. Faiq Seydov deyir ki, Pərviz Kəngəlli buraxdı. Pərviz Kəngəlli neyini? Vabşı ümumiyyətlə, cənab prezident, mən çox üzr istəyirəm. Belə bir şey deyim. Bu Pərviz Kəngəlli soruşsunlar ki, Pərviz Kəngəlli, Bakı Baş Gömrük İdarəsi nə deməkdir? Bunun sən bir dənə açılışını versən, qardaş, biz çıxaq gedək buradan da. Sən heç bilirsən, harada oturursan, necə? Bu telefonları niyə bağlayıblar? Bax, o telefonları mən buradan sual verirəm. O telefonlar cənab prezident bir gün deyir ki, xalqa xidmət edin. Qardaş, telefonları açın, telefonlarla cəmaat götürsün, danışsın. İndi burada belə bir məsələ də çıxıbdı. Siz diqqət edin. Deməli, qrup rəhbərləri qoyublar. 3 dənə qrup rəhbəri qoyublar. 3 dənə qrup rəhbərini, balam, hər gün 2000 dənə bəyannamə emal olunur. Deməli, 2000 də olmasa 1000 deyirəm. Hələ 1000-ini qoyuram çölə. 1000 nəfər 3 dənə telefonla nələr danışdı, qardaş? Budur da bürokratlıqda. Bə nəyi düzəltdiniz siz?
Ve o günleri dedikleri ki, bu DTK yoruldu bunları tutup aparıp koymaktan içeri. Bu bəsdirin da, bunlar özleri de büzdürsünler. Sözlük dövlükte bu kadar kanunsuzluklar olurlar. Bunun günahkarı kimdir? Bunun günahkarı bu sistemin düzgün kurulmamasıdır. Həqiqətən, bu sisteme heç kim lazım deyil. Bu boyda 4500 personalın burada olmasına ihtiyaç yoxdur. İhtiyac yoxdur, doğrudan da yoxdur. Bunu elə 2 nəfər, 3 nəfər idarə edirsən. Bu telefonları açın içəridə, bu sahibkar gəlsin, zəng eləsin, bu sahibkar düşsün. Sahibkar deməli məsələ nədir? İçəri buraxıblar adamlarını, özləri bilirlər mən kimlə bu dəqiqə danışıram. Buraxıblar içəri öz adamlarını, o kargo müdürünlə də danışmışam. Demişəm ki, qardaş, yığışdır da bunu da. Gör, iqtisadi operator olmalıdır. Qardaş, imtahan verməlisən. Ya da ki, sən malın sahibi olmuşsan. Nə malın sahibidir içəri girən? Nə ümumiyyətlə etibarnaməsi var? Nə qardaş pul bunundur, nə mal bunundur. Girir içəridə, içəridəki alverini eləyirlər, çıxırlar. Ben bunu açıq aşkar gəlirəm burada hamısına, təhlükəsizliyini də rəisinə deyirəm, obusuna da deyirəm. Qardaş, heç kim məni saymır. Bu nətər ola bilər? Bu harası düzəldi? Nə oldu bəs bunlar? Elə ardıcıldı gedir elə. O generalı tutdular, bu generalı tutdular. Bunu çıxardılar 2 dəqiqə. Generalı 2 dəqiqə çıxardılar. Bir dənə orada kolxozun birini çıxarda bilmirlər. Başa düşmürəm bunu. Kargo durur orada, biz gəlirik dururuq saatlarına. Kargo gəlir 2 dəqiqədə 10 dəfə keçir. O günləri mən gəlib İsmail müəllimə deyəndən sonra 10 dəfə girirdi bu adamlar. İndi 40 dəfə girirlər qardaş. İndi də mənə deyirlər ki, saat məni 8-ə kimi, bu dəqiqə kimi gözlətdiriblər. Məni ələ salırlar burada. Sonra da dedilər ki, sən get birinci gün bir həftədə gözdə yaxşı olacaq. Deməli o məsəl var, biz Əzrail gəlir birini ölüsünü öldürməyə aparmağa. O da deyir ki, sən Allah, burada öldürmə məni, bir 15 kilometr orada öldür. Belə çıxır ki, hələ bir az da yığım da mən buradan da. Başa düşmürəm, birincisi, ikincisi də ki, bu boyda generalın sözünə burada qulaq asan yoxdursa, qardaş, bu sistemin hara düzəlir? Nəyi düzəlir bu sistemin? Bunun bir tədbirini görən olacaq, olmayacaq, bu işin dalına bir baxan olacaqdır. Burada hansı yeniliklər gedir axı? Nə düzəlişlər gedir? Harada düzəliş gedir? Elə hamısı öz kefindədir, hamısı öz yolundadır. Heç bu boyda generalı saymırlar. Həqiqətən elə döyülsə, xahiş edirəm çıxıb desinlər də, kimsə burada desin ki, qardaş elə döyül. Hətta yorulduq biz bunlara. Bayaqları da indi deyirəm ki, şikayət edəcəm, cənab prezidentə deyəcəm. Axı belə olmaz, sən məni gözlətmirsən. Mənə nə desələr yaxşıdır, deyə elə burada mühafizə. Deyir ki, get şikayət elə də. Dedi, burada deyir, burada deyirlər də. Deyir, qapıda deyir. Deyir, get şikayət elə də, get sənin şikayət elə. Adını da qoy da ki, sənin hüququndur. Mənim hüququmdur, mən bilirəm, heç şikayət eləmək mənim hüququmdur. Yaxşı, biz bəlkə yaxınlaşaq. Yaxınlaşın da, yaxınlaşın, soruşun da, yaxınlaşın, soruşun ki, nə deyəcəklər. Bunlar cavab verəcəklər, yoxsa yox. Sahibkar görmür kompresini. Yox, müəllim haradadır, o qardaş gəlsin. Ay qardaş, gəlsin mənə cavab versin də, mənə deyir ki, hanı o qardaş, bir dəqiqə çağır. Bir dəqiqə çağır, yox. Ay qardaş, bir dəqiqə çağır, denən ki, gəlsin mənə desin, mənə demirdi şikayət. Niyə belə, yəni cavab vermək istəmirsiniz? Ya bu canlı yayındayıq hazırda biz. Gəlsin cavab versin də, gəlsin cavab versin ki, qardaş, mənə deyir ki, get şikayət elə. Aparım Faiq Seyidova göstərəm, burada cənab generalı göstərəm, oradan Faiq Seyidova. Mən ucaya bunlar nə günə qoyublar ki, mən bu dəqiqə buradan kilometrajı bilirəm. Bakı buradan bu dəqiqə qısa yolla getsən 8.29-dur, oradan bura quruqla gəlsən 11.49 kilometrdir. Qardaş bəsdirin də, bu doluyublar bunları bizə ələ salıblar. Bu nə deməkdir? Ora gedirik, orada qiymətimizi qaldırırlar. İndi malımız gəlir, hər dəfə yenə də əziyyət çəkirik. Orada bu zorla, keçən dəfə də mən dedim, təzyiq formasından mənə mal keçirdilər. Amma indiyənə kimi heç açıqlamasını da vermirlər. Dedilər ki, düzdür. Bir yenə də deyirəm, görün bunların bədbəxtindəki ekspertiza verirlər ki, qazan qapağını aydınlaşdırmaq üçün. Bak ki, 1500 manat maaş alır personalı, 1500 personalı. Bunlar oturublar, ekspertizanı təyin edirlər ki, yəni, o necə deyim sizə, görək bu qazanın qapağıdır, yoxsa kimin qapağı? Məlik Məmmədin qapağıdır bu. Bu qazanın qapağı deyil. Bu dəhşətlər ha bunlar, Allah and olsun ha. Bu boyda komitədə bax çıxsınlar, cavab versin, heç kim yenə də cavab verə bilmir. Qardaş, nə qədər olar? Cənab prezident, valla mən yorulmuşam, siz də yorulmuşsunuz. Mən bilirəm, belə olmaz, bunlar heç bilmirlər hara aparırlar, nəyə aparırlar. Bir gəlsinlər, yaxşı da qardaş, islahatlar apardılar, dedilər, hə, Səfər Mehdiyev belə elədi, belə elədi, başa düşdüm. Gəldilər, baxdılar, filan kəs oğru verir, filan kəsində, başa düşdük də, qardaş, əsələ burada axı xalqa xidmət eləmək lazımdır. Axı bu iqtisadiyyatı bərpa eləmək lazımdır. Axı biz müharibədən çıxmış ölkəyik, bu dəqiqə bizim bir qəpiyə ehtiyacımız var. Nətər olur ki, bu pandemiya dövründə də bu tərəfdən bir zərərimiz var. Bəs yaxşı, kim baxacaq buna, nətər baxacaqlar buna, neyəcəklər? Belə olmaz axı. Bir kimsə buna cavab verməlidir, yox, belə qapını bağlayıb getməklə böl də. Siz saat 3-dən deyirsiniz. Mən saat 3-dən buradayam. Mən gəlmişəm İsmail müəllimin qəbuluna. İsmail müəllim mənə deyib ki, gəl bura. Yox, gəlmişəm. O gün, şəxsində, o günləri qəbul eləmişdi, sağ olsun, gəldi. Qəbul elədi. Buradan da qəbul elədi, görüşdü, götürüb tapşırır. Gedirəm Faiq Seyidovun yanına. Faiq Seyidovla gedirik, danışırıq, göstərin Faiq Seyidov deyir, düz deyirsən.
Ha, deyirəm, ay Faiq Seyidov, axı bu boşluğa bu şeylər var. Biz nə etməliyik? Yenə də mühafizə orqanlarına gedib müraciət etməliyik. Orada o qədər bu dəqiqə, o həmin mən dediyim o kargolar, o kargolar getsinlər, yoxlasınlar təzdən. Bir də yoxlasınlar, görsünlər ki, o kargolar nə qədər orada, deməli, mafiya var, nə qədər orada pul var ki, qardaş, bu boyda generalın çağırılmasında, Səfər müəllimi çağırdanda, Səfər müəllimi bu boyda açıları olanda, inanın bu qədər mənə qarşı təzyiqlər yox idi. Bugündən bir dənə başa düşməm, heç iqtisadi operator da deyil, heç nə də bilmir, bəlkə də şəxsiyyət vəsiqəsi yoxdur. Ora, ümumiyyətlə, bu Dövlət Gömrük Komitəsi, Gömrük Komitəsinin binası strateji obyektdir. Əgər bilmirlərsə, mən buradan bildirirəm. Bu strateji bir obyektdir. Strateji obyektin ərazisinə keçən şəxslər şəxsiyyət vəsiqəsi. Qardaş, bax gör o buraxdığın adamın bir şəxsiyyət vəsiqəsi var. Keçən dəfə durub orada onların orada mühafizənin rəisi var, Faiq müəllim. Özü özəl bilir. Faiq müəllimə deyir, Faiq müəllim deyir ki, sən keçə bilməzsən. Elə bilirlər kimdən danışıram, o kargonun işçilərindən. Belə deyir, deyir ki, sən bilirsən mən kiməm, ona deyir. O boyda mühafizənin, o boyda təhlükəsizlik xidmətidir. Oran o binanın təhlükəsizlik xidməti rəisidir. Vəzifəli şəxsdir, biz ona hörmətlə davranırıq. Ona deyirlər ki, qardaş, sən deyir ki, sən bilirsən mən kiməm, sən bilirsən kimdən danışsan. Qardaş, sən kimsən? Sən heç bəlkə də məhəlləndə tanınmırlar, heç öz nəslində kökündə onu tanınmırlar. Gəlib buna deyir ki, sən bilirsən mən kiməm. Özləri bilirlər, elə bunlar özləri bilirlər kimlərdir. Çox gözəl bilirlər, mühafizəsi də bilir, obisi də bilir, niyə bıraxırlar, açar veriblər. Ay bacım, deməli yaxınlaşırsan o qapıya biz keçmək üçün, buradan 15 nəfərə zəng edirik, 15 nəfərə deyirik. Göz knopka verirlər, knopka ilə vururlar, qapını açırlar, girirlər içəri. Adıqa nə qədər olar qardaş, bu bezmişik axı biz bununla. Elə hər dəfə mən danışanda da deyirlər ki, hə bu belə danışdı, o elə danışdı. Qardaş, düzünü danışıram da. Bu sahibkarları elə gözünü oduna alıblar ki, elə qorxuzublar ki, niyə qorxurlar axı? Çıxsınlar da, cənab prezident deyir ki, media dövlətin dördüncü hakimiyyətidir. Və oradan mən öyrənirəm hər şeyi. Buyurun, mən də buradan deyirəm də. Mən də buradan deyirəm, bir gəlsinlər, bir də yoxlasınlar da. Bir də yoxlasınlar bunlar, bir də baxsınlar. Qardaş, bunlar heç bir xidmət eləmək fikri yoxdur bunların. Bunlar elə eyni şeylərdir. Bunlar eyni şeylərdir. Elə deyirlər ki, götür şikayət elə, götür şikayət elə, get şikayət elə. Gəlir. Hə, lap yaxşı. Lap yaxşı. Lap yaxşı. Olsun. Latiq Axundov. Mətbuat kətibi. Bəli, bəli, bəli. Çox yaxşı. Əla. Əla. Gəlsin. Biz burada, mən də suallarımı verəcəm. Mən də suallarımı verəcəm. Çox gözəl. Sübutlarımı, faktlarımı, suallarımı verəcəm. Elə onunla alaqada görək nə cavab verəcək. Çox əla. Mən sevindim hardasa. Sahibkarların çoxsu yoxlasalar, həqiqətən sahibkarların çoxsu, necə deyim sizə, xəstəliklə doludurlar. Cibimiz dolu dərmanla. Bütün günü dərman içirik. Bütün günü xəstəliyimiz malicə dalına gedirik. Həkim dalına gedirik. 4 gündür buradayam. Ta sırana günü gəlmişəm. O günü gəlmişəm. Dünən gəlmişəm. Deməli yerim də yol ölçürəm. Kilometraj ölçürəm, benzinimi ölçürəm. Olar, keçin, keçin, keçin. Sağ olun. Buyurun. Buyurun. Buyurun.